Mənim adım Anna Marafa var. Mən Android dəstəkləş kursunda okuyumam. Bu sahanın tələşində qızıqqanım üçün şu Android dəstəkləşə proqrama qızıqqanım üçün telefonda mobil dəstəkləşə yaratışa qızıqqanım üçün tələyəm mən. Yox, qarşılıqla boma bu sahanın tələyəm həmmə qola qorla. Vaxtımda kitab oxuş mobil dəstəklərini körp çıxışa sərfləyəm. Steve Jobs'un kitabını oxuyub lazım. Bu Steve Jobs'un kitabını oxuyub fikirləşim, dünya qarışım özgər. Steve Jobs və Elon Musk kəbi büyük insan boşuna haqlıyım. Gələcəkdə maqsadım Android dəstəkləş dilini mükəmməl öyrənib Android proqramlarını çıxarır. Hər daim şu işini, buranın bir maqsadını tutub şu işini axırına kimi bitirir. Bu həyatda mənə ustazlarım, ata-anam motivasiya verədi.